siz Azərbaycan telekanallarından ən çox izlədiyiniz kanal hansıdır? Ən çox izlədiyim indi vallahi televizor açanda yəqin ki idman Azərbaycan olacaq futbollara görə. Belə hərdən intellektual yarışlar zətləri, necə deyim, ASTV-də ictimaidir. Ancaq bu kanallar, yəni əlavə bir kanallara baxılmır. Səbəb nə ki baxmırsınız? Səbəb, yəni telekanallarda mənim özümü inkişaf elətdirəcək, necə deyim, mənə nəsə qazandıracaq veriş və yaxud bir proqram yoxdur. Hamısı insanların tərbiyəsinə və yaxud hansısa bir mənfi enerji ancaq verir. Buna görə, yəni mən düzgün baxmıram da, yəni Azərbaycan telekanallarında yəni doğru bir şey göstərilmir. Təbii ki, ASTV kanalı orada filmlərdir və yaxud gözəl orada proqramlardır, ancaq budur. Yəni belə. Bir də CBC kanalın təbii ki, ən sevdiyim kanallardan biridir. Elə bir veriliş yoxdur ki, yəni sırf o veriliş üçün televizor açım ya izləyim. Əsasən yəni futbola baxmaq üçün idman Azərbaycan, CBC Sportdan istifadə edirəm. Bu belə. Yəni siz niyə digər kanallardan baxmırsınız da, niyə istifadə eləmirsiniz digər kanallardan? Yəni digər kanallarda tək özüm üçün danışmayım. Məncə Azərbaycan gəncəri əksəriyyəti üçün lazım olan bir verilişlər yoxdur. Ola bəziləri var, məsəl üçün məktəblər üçün yarışma, intellektual oyunlar göstərir, o öz yerində. Amma ki, məncə elə də uyğun bir verilişlər yoxdur. Bütün gün çal-çağırdı, evlənsin, bu evlənsin. Yəni uyğun deyil məncə. ATV. ATV, ATV. Yəni sırf nəyə görə ATV kanalınız, hansı verilişə görə sırf? Orada var da maraqlı verilişlər var. Bacanaqlar var, sonra mən belə bəzi kinolar var, elə ləzzət edir, ona görə. Bəs digər kanalları niyə izləmişsin ATV-dən savay olaraq? Arada xəbərlərə Xəzəri çəngəldi, belə də. Sevmirəm kanallarımızı, çünki səviyyəsiz bir verilişlər hazırlayırlar. Məsələn, hansı verilişi sırf bildirə bilərsiniz ki, səviyyəsizdir? Hamısı. Xoşlamıram, baxmıram, ümumiyyətlə izləmirəm. Bəs sizdə? Mən Xəzərinə spesi xoşlayıram. Orada sırf izlədiyiniz veriliş var. Zaur. Neçə zaur? Zaur, hə, şeydir də, 5-də 5. 5-də 5-dədir zaur. Hə, o zaru deyir bu. Mən yox, oğlum, mən heç bir mən Rus kanalına baxaram özümüzdükilər, çünki səviyyəsizlər. Azərbaycan telekanallarının ən çox izlədiyiniz kanal hansıdır? Xəzər televiziyasından baxıram. Daha çox ondan baxıram, başqa kanallardan istifadə eləməyən baxmıram. Səbəb nədir ki, digər kanallara baxmışsınız sırf Xəzər televiziyaya? Xoşlamıram. Yəni, apardığı mövzular, verilişlər diqqətimi çəkmir. Bəs Xəzərdə sizin nə diqqətinizi çəkir ən çox? Xəzərdə ən azından şov proqramları var, Zaurun verilişi var. İstərsəməz şovunu yaradır, reytingi qaldırır ona görə. Digər bir veriliş isə Xoşqədəm xanımın verilişi olur, marifləndirici olur ən azından. Xəzər TV. Səbəb nədir ki, Xəzər TV? Bilmirəm, ancaq mənim üçün o maraqlı gəlir də, yəni. Onu da arada baxıram. Bəs digər kanalları izləməməyə də səbəb nədir? Nəyə görə olub digər kanalları izləmirsiniz sırf Xəzər TV-nə? Digər kanallardan bir dənə də Space izləyirəm. Yəni, maraqlı gəlmir mənim üçün. Ancaq Xəzər, yəni maraqlı verilişlər olur, kinolar olur, ona görə ona baxıram. Heç biri. Kanallara baxmıram, ancaq internetdə baxıram. Hansı kanala baxsan internetdə? İnternetdə, məsələn, Xəzər TV. Xəzər kanalları. Nəyə görə baxsan? Yəni orada hansı verilişə baxsan? Məsələn, ASTV xəbərləri və ASTV kanalları ümumiyyətlə baxmıram. Çünki elə bir neçə problem olmuşdu. Facebookda qoyulmuşdular ki, məsələn, ASTV sorğu olanda bir adam göstərdilər, məsələn, adın, məsələn, tam İsmail Hüseynov. Sonra bir neçə müddətdən sonra, ardasa bir 3 aydan sonra qoyurlar ki, məsələn, bu İsmail Hüseynov deyil, bu oldu, nə bilim, John Ben, okey? And onlar elə qoyurlar da, nə bilim. Ən çox Azad Azərbaycan televiziyası, bir də aynı istədiyimiz televiziya, bunlar. Digər kanalları nəyə görə izləmişsiniz, yəni səbəb nədir? Süniliyi olur. Yəni çəkilişdə istər-istəmə süniliyi, bir də yeni-yeni proqramların verilməməsi baxılmamasına səbəb olur. Sizi Azad Azərbaycan telekanalında çəkən nədir? Yəni ki, nəyə görə ona daha çox baxırsınız, digər kanallara yox? Yəni, məsələn, təzə gənc kadrlar işləyir ən çox. Bir də onlar nisbətən xarici ölkələrdən təcrübə götürürlər.